İmpressionizm üslubu dünya incəsənətində, o cümlədən rəngkarlıqda böyük populyarlıq qazanmış və sənətçilər arasında geniş yayılmışdı. Rəngkarlıqda yaradıcılarından biri böyük fransız rəssamı Claude Monet hesab olunur. Görkəmli Azərbaycan rəssamı Səttar Bəhluzadənin yaradıcılığında da bu cərəyan mühüm yer tutur. Səttar Bəhluzadə 1909-cu ildə Bakının Əmircan kəndində anadan olmuş, 1974-cü ildə vəfat etmişdi. O, 1927-31-ci illərdə Azərbaycan rəssamlıq məktəbində təhsil alır. Yaradıcılığa dövrünün yaxşı tanınan və sevilən rəssamı Əzim Əzimzadənin rəhbərliyi ilə qəzetdə başlayır. Qəzetdə onun müasir məzmunlu ilk karikaturaları çap olunur. Lakin Əzim Əzimzadə ona qabiliyyətini boyakarlıqla sınamağı, bunun üçün isə təhsilini davam etdirməyi məsləhət görür. Beləliklə, gənc Səttar Moskvaya yollanır və Moskva Dövlət Rəssamlıq İnstitutuna daxil olur. Məşhur rəssamlar Vladimir Favorski və Mark Şagalın rəhbərliyi altında ümumən rəssamlıq sənətini, o cümlədən də boyakarlığın sirlərini öyrənən Səttar illər sonra yaratdığı əsərlərlə adını əbədləşdirir. Boyaların ahəngi, kolorit'in dürüstlüyü ilə fərqlənən, Babək Üsyanı, Fətəli Xan əsərləri eyni zamanda vətən torpağına məhəbbət hissini aşılayır. Yaradıcılığında təbiət təsvirlərinə geniş yer ayıran rəssam mənzərə janrında bitkin əsərlər yaratmışdı. Abşeron etüdləri adı altında Buzovnada neft mədənləri, Əmircan, Bakıda atəşfəşanlıq və s. əsərləri buna nümunədir. Səttar Bəhluzadə təəssürat rəssamıdır. O, təbiətin zəngin boyalarından, günün müxtəlif çağlarından, ilin fəsillərindən aldığı təəssüratları özünə məxsus xüsusi məharətlə verə bilirdi. Onun qədim atəş, odlu torpaq, əbədi məşəllər, Abşeron tağı mənzərlərində fərdi təəssüratdan doğan lirik hisslər, həyəcanlar həll edici rol oynayır. Rəssamın Abşeron təbiətinə həsr etdiyi neft daşları mənzərə silsiləsi onun yaradıcılığında xüsusi yer tutur. Xəzər üzərində axşam mənzərəsi rəssamın geniş şöhrət qazanmış əsərlərindəndir. Səttar Bəhluzadə lirik, poetik mənzərələr ustası kimi də tanınır. Yaratdığı Qudyalçay sahili, Qudyalçay vadisi, Kəpəzin gözyaşları, Azərbaycan nağılı, Şahnabad, Naxçıvan, Axşamçağı ordu bağlarında mənzərələri buna misaldılar. Hal-hazırda Səttar Bəhluzadənin əsərləri Rüstəm Mustafayev adına Azərbaycan Dövlət İncəsənət Muzeyində, eləcə də Moskva şəhərinin muzeylərində və çox böyük hissəsi şəxsi kolleksiyalarda saxlanılır.